Hər vaxtınız xeyir, hörmətli müdavimlər. Bugün biz sizinlə İkinci Dünya müharibəsindəki konferanslar barəsində danışacağıq. Və bilirsiniz ki, hər il həm MİQ-ə, həm abituriyent hazırlığına İkinci Dünya müharibəsi ilə bağlı müxtəlif cür suallar düşür və orada müdavimlərin ən çox çaşdığı mövzulardan biri də keçirilən konferanslar və onların nəticələridir. Sizdən mövzuya keçməmişdən qabaq bir ricam olacaq. Xahiş edirəm sizdən. Belə mövzuların ardın gəlməyini istəyirsinizsə, kanalıma abunə olun və bu videonu bəyəndinizsə, like düyməsini vurmağı və onu öz yoldaşlarınızla paylaşmağı rica edirəm ki, daha çox adam bu videodan faydalansın. Beləliklə, mövzuya keçməmişdən onu qeyd edirək ki, İkinci Dünya müharibəsi dövründə əsas üçlü ölkələri tərəfindən müharibənin gedişinə təsir edən 3 konferans keçirilmişdir. Bunlar Tehran konferansı, Yalta konferansı və Potsdam konferansıdır. Yəni, bu ardıcılığı yadda saxlayaq, Tehran, Yalta və Potsdam konferanslarıdır. Və müdavimlər əsasən, bayaq dediyim kimi, bu konferansların xronologiyasında və onlarda alınan qərarlarda çaşılır. Yəni, onları bir-birindən qarışdırırlar. İndi mən onları necə asan qaydada yadda saxlamaq lazım olduğunu sizə izah edəcəm. Belə, əvvəlcə xronologiyaya başlayaq. Yəni, yadda saxlayın ki, Tehran, Yalta, Potsdam. Yəni, bu ardıcılıqla gedib konferanslar və 2 ildə baş verib. 43-cü və 45-ci illərdə. Tehran 43-də baş verib. Yalta ilə Potsdam isə ikisi də 45-ci ildə baş verib. Amma, məsəl üçün, döyüşlər ola bilər. Məsəl, Kursk döyüşü də 43-cü ildə olub. Biz nə bilək ki, Tehran Kursk'dan qabaq olub. Kursk qabaq olub, yoxsa Tehran. Məsəl üçün, bunu hardan bilək? Və yaxud da deyək ki, Berlin tutulmasından qabaq Yalta mı olub, yoxsa Potsdam mı? Bunları necə yadda saxlayaq, onu öyrədirsəm. Deməli, bir şeyi yadda saxlayın ki, bütün konferanslar əsaslı dönüşdən sonra baş verib. Yəni, biz bilirik ki, müharibənin gedişində əsaslı dönüş 42-43-cü illərdə baş verib. Yəni, 42-ci ildə Midway döyüşü ilə başlayıb. Yəni, hər cəhfə üzrə ayrı-ayrıdır. Yəni, ayrı-ayrı döyüşlərdir hər cəhfə üzrə. Məsələn, Sakit Okyanusun Midway döyüşüdür. Afrika cəhbəsi üçün Əl-Alamein döyüşüdür. Sovet-Alman cəhbəsi üçün isə Stalingrad və Kursk döyüşləridir. Stalingradda başlayır, Kurskda bitir. Amma ümumi götürəndə müharibənin gedişində əsaslı dönüş Midway döyüşündə başlayır, Kursk döyüşündə isə başa çatır. Yəni 43-cü ildən sonra baş verir. Tehran konferansı əsaslı dönüş tam olaraq baş verən ildə olub. Yəni 43-cü ildə Kursk döyüşündən biz dedik ki, əsaslı dönüş tam başa çatıb. Və həmin ildə də Tehran konferansı baş tutub. Yalta konferansı, müttəfiq qoşunlar Almaniyaya daxil olduğu vaxtda Berlin alınmamışdan əvvəl olub. Yəni, xronologiyada düşə bilər. Deməli, müttəfiq qoşunlar Almaniyaya daxil olur, ondan sonra Yalta konferansı başlayır. Yəni, 1945-ci ilin fevralında həmin vaxtı başlayır Yalta konferansı. Potsdam konferansı isə Berlin alındıqdan sonra Yaponiya təslim olmamışdan əvvəl baş tutub. Yəni, Almaniyada təslim olur, ondan sonra Almaniya üzərində qərarlar, yəni Almaniyanın axırı necə olacaq, bununla bağlı qərarlar Potsdam konferansında verilir. Birinci başlayaq Tehran konferansına. Ekranda siz Tehran konferansı ilə bağlı xronikanı görürsünüz. Burada görürsünüz ki, Winston Churchill-dir, İngiltərənin baş naziri və yanında da Joseph Stalin-dir. Tehran konferansı 1943-cü ilin noyabrında baş verib. Maraqlı bir faktda deyim ki, Tehran konferansı keçirilməsi barədə məlumat alan Hitler Almaniyası bu konferansa qarşı təxribat hazırlamışdı. Xüsusi hazırlamış diversantları göndərmişdilər ki, göndərmək istəyirdilər daha doğrusu ki, bu üç lideri fiziki olaraq aradan götürsün. Amma bu baş tutmur, Sovet əks kəşfiyyatı bu barədə məlumat əldə edib bunun qarşısını alır. Deməli, Tehran konferansı, müzakirə mövzusu burada. İkinci cəhbəni hardan açılsın? Yəni, burada bax, bu kişilər, burada gördüyünüz vaxt, bu kadrlarda gördüyünüz dövrdə bunlar ikinci cəhbə hardan açılsın sualına cavab axtarırlar. Və alınan qərarlar nə oldu? İkinci cəhbə 1944-cü ilin mayında Şimali Fransada açılsın. Tehran konferansının açar sözü ikinci cəhbə hardan açılsın. Sonra dedik ki, Yalta konferansı gəlir. Bu da 1945-ci ilin fevralında oldu. Yalta konferansının keçirilməsində məqsəd, əsas məqsəd müttəfiq qoşunların əməliyyatlarını koordinasiya eləmək idi. Əsas məqsəd buydu. Amma ümumi olaraq burada alınan qərarlar çoxdur. Sadəcə müzakirə mövzularını qruplaşdırmışıq. Bunlar hansılardır? Müharibə davamı necə olacaq? Yəni, müharibə necə davam edəcək? Avropanın aqibəti nə olacaq?
Yeni dünya düzeni necə olacaq və SSRİ nəyə nail oldu? Bax, bunlar həm də Yalta konferansının açar sözləridir. Hansı ki, bunun heç kömək ilə cavab tapacaqsınız. Deməli, birinci, müharibənin davamı necə olacaq? Bu suala verilən cavab. Almanya danışıqsı təslim olmalı, ərazisi işğal zonalarına bölünməli idi. Böyüklü ilə yanaşı Fransaya da işğal zonası verilməsi qərar alındı. Almanya'dan təzminat alınmasının vacibliyi qeyd olunurdu. Almanya təslim olandan sonra SSRİ Yaponiyaya qarşı müharibəyə qoşulma vədinə sadiq qaldığını bildirdi. Deməli, müharibənin davamı necə olmalıydı? Almanya təslim olmalıydı, müharibədən sonra orada işğal zonası yaradılmalıydı və Almanya'dan sonra SSRİ Yaponiyaya qarşı müharibəyə qoşulmalıydı. Bu sualın cavabı. Avropanın aqibəti nə olacaq? Bu suala verilən cavab. Azad edilmiş Avropa haqqında bəyannamə. Bu bəyannaməyə görə qitə ərazisində bütün xalqların özlərinə uyğun təsisatlar qurulmasına təminat verilirdi 3 dövlət. ABŞ, Böyük Britaniya və SSRİ. Üçü də buna təminat verildi. Yeni dünya düzəni necə olacaq? Deməli, Birləşmiş Millətlər Təşkilatı yaradılacaq və bunun iş qaydaları müəyyən ediləcək. BMT-nin yaradılması haqqında burada təkcə burada qeyd olunmuyor. Bax, bundan qabaq da var. Yəni, Birləşmiş Millətlər haqqında bəyanamə verilmişdi. 26 dövlət, anti-Hitler koalisiyasında birləşən 26 dövlət Birləşmiş Millətlər haqqında bəyanamə verilmişdi. Orada Birləşmiş Millətlər Təşkilatının yaradılmasının əsası qoyulur. Sadəcə, Yalta'da BMT-nin iş qaydaları müəyyənləşdirilir. İndiki BMT-nin iş qaydaları necə qurulacaq, nə cür fəaliyyət göstərəcək, bunlar hamısı Yalta konferansında müəyyən olundu. SSRİ nəyə nail oldu? SSRİ qərb sərhədlərinin tanınmasına nail oldu. Həmçinin Yaponiya ilə müharibə müqabilində uzaq şərqdə Cənubi Saxalin, Kuril Adaları, Port Arthur və Manchuriya dəmir yoluna sahib oldu. Yəni, bunu tələb elədi və onunla razılaşdılar. Deməli, gördüyünüz kimi burada alınan qərarlar çoxdur və biraz da qarışıqdır və biz bunları qruplaşdırdıq. Belə deyim, sağdakı nəticələri yadda saxlaya bilmirsinizsə, sadəcə soldakı o 4 dənə nəticə, hansı ki, müharibənin davamı necə olacaq, Avropanın aqibəti, yeni dünya düzəni, SSRİ nəyə nail olması. Bunları yadda saxlayın və bunlara verilən cavablar Yalta konferansının nəticələridir. Daha sonra Potsdam konferansı, yəni Berlin konferansı, bu artıq Berlin Sovet qoşunları tərəfindən ələ keçirildikdən sonra baş verdi. Almanya təslim olmuşdu artıq və burada Almanyanın aqibəti müzakirə olunurdu. Almanya'ya belə deyək, verilən cəzalar. Bu Potsdam konferansının açar sözləridir. Beləliklə, hansı cəzalar verildi ona baxaq. Deməli, Berlin də daxil olmaqla Almanya 4 işğal zonasına bölündü. SSRİ, ABŞ, Böyük Britaniya və Fransa işğal zonaları yaradıldı. Faşist rəhbərlərini mühakimə etmək üçün beynəlxalq tribunal yaradıldı. Almanyanın sərhədləri qəti müəyyən olundu. İşğal etdiyi bütün əraziləri və öz ərazisinin 4-də 1-ini itirdi. Almanyadan alınacaq təzminatın məbləği müəyyənləşdi. Deməli, fikir verin. Biz Yalta konferansında necə deyirdik? Deyirdik ki, işğal zonaları yaradılmalıdır. Almanya ərazisi işğal zonasına bölünməlidir. Almanyadan təzminat alınmalıdır. Yəni, feilin lazım şəklində danışılırdı. Yəni, təzminat alınması müəyyən olunmuşdu. Amma o təzminatın məbləği bilinmirdi. Hələ müəyyən olmamışdı. Təzminat nə qədər olacaq? Aydındır. İşğal zonasına bölünməsi qərara alınmışdı. Amma o işğal zonasının dəqiq sərhədləri hansılar olacaq? Yəni, haradan hara qədər deyək ki, SSRİ-nin haralar ABŞ-ın? Bu müəyyən olmamışdı. Bunlar hamısı Potsdam konferansı. Deməli, Potsdam konferansında, Yalta konferansında nələr ki qəbul olunmuşdu, hamısı Potsdam konferansında həyata keçirildi. Aydındır, yəni bunlar. Bir də ki, cəzalandırma, cəza ilə bağlı başqa nə deyə bilərik? Bəli, faşist rəhbərlərinin tribunala verilməsi. Bunun üçün beynəlxalq tribunal yaradıldı. İndi gəlin, testlər üzərində bu əldə elədiyimiz bacarığı yoxlayaq. Qəbula düşmüş bir neçə testin üzərində bunu müzakirə edək. Məsələn, göstərilən məsələlərin qəbul edildiyi konferans, Almanyanın dövlət sərhədlərinin dəyişdirilməsi, Almanyadan alınacaq təzminatın miqdarı müəyyən edilməsi, faşist başçılarının beynəlxalq hərbi tribunalı verilməsi. Bu haqda indicə danışdıq. Yəni, görürük ki, Almanyanın cəzalandırılması haqqında danışılır. Yəni, dövlət sərhədləri dəyişdirilir, təzminatın miqdarı müəyyənləşdirilir. Bunlar hamısı cəzalandırma ilə bağlıdırsa, Potsdam konferansının qərarlarıdır. Və
Daha sonra İkinci Dünya Müharibəsi dövründə keçirilmiş Kırım Konferansının nəticələrinə aid deyil. A. Demişdik, Kırım Konferansının açar sözləri nə idi? Müharibənin davamı necə olacaq? Avropanın aqibəti necə olacaq? Dünyanın aqibəti necə olacaq? Və SSRİ nəyə nail oldu? İndi baxaq, Almanya'dan təzminat alınmalı idi. Yəni, müharibənin davamında, müharibənin davamı olaraq, yəni göstərilirdi ki, müharibənin sonunda Almanya'dan təzminat alınmalıdır. Bu, Kırım Konferansının nəticəsidir. Demir, ha, təzminatın məbləği müəyyənləşdirildi. Bunu deseydi, olacaqdı Potsdam. Amma deyir ki, Almanya'dan təzminat alınmalı idi. Bu, Kırım Konferansına aiddir. SSRİ Almanya'ya qarşı müharibə başa çatdıqdan sonra Yaponiyaya qarşı müharibədə iştirak etmək barədə öhdəliyə sadiq qaldığını bildirdi. Bu da təbii ki, Kırım Konferansı, çünki müharibənin davamı necə olacaq sualına cavab verir. Almanya'nın danışıcı təslim olması və ərazilərinin işğal edilməsi barədə qərar qəbul edildi. Bu da müharibənin davamı necə olacaq sualına cavab verir. Yəni, müharibənin davamı necə olacaq? Almanya danışıcı təslim olunmalıdır və ərazisi işğal edilməlidir. SSRİ yeni qərb sərhədlərinin qəti tanınmasına nail oldu. Bəli, bu da gördüyümüz kimi Kırım Konferansının açar sözlərindən biridir. Dedi ki, SSRİ-nin nailiyyətləri Kırım Konferansında oldu. Və Y-yə baxanda gördük ki, ABŞ və İngiltərə Qərbi Avropada Almanya'ya qarşı ikinci zərfə açmağı öhdələrinə götürdülər. Bu, təbii ki, ikinci zərfə Tehran Konferansının açar sözü idi. Ona görə də bu, Kırım Konferansına deyil, Tehran Konferansına idi. Ona görə cavabımız olacaq Y. Daha birinə baxaq, Birləşmiş Millətlər Təşkilatının iş qaydaları müəyyənləşdirildi. Bu, Kırım Konferansında olur. Çünki dünyanın sonu necə olacaq? Yəni, dünyanın aqibəti, yeni dünya düzəni necə olacaq? Bu suala Birləşmiş Millətlər Təşkilatı dünya üzrə təşkilatdır və təbii ki, bu da Kırım Konferansında əldə olunmuş qərardır. Növbəti, axırıncı suala baxaq. İkinci Dünya Müharibəsində İkinci Cəbhənin 1944-cü ildə Fransada açılması haqqında qərar qəbul edildi. İkinci cəbhə Tehran Konferansının açar sözüdür və təbii ki, burada da cavab Tehran Konferansı olacaq. Vəssalam, bugünlük bu qədər. Video haqqında düşündüklərinizi şərh bölməsində qeyd edin və bundan əlavə videonun açıqlama bölməsində sizə İkinci Dünya Müharibəsinin xronologiyası və müharibə dövründə bağlanmış bütün müqavilələr onların nəticələri ilə bağlı hazırladığım PDF yerləşdiriləcək. Bundan da istifadə edə bilərsiniz. Bir daha təşəkkür edirəm videoya baxdığınıza görə. Hamınıza uğurlar.